Ben Semadon Mirkan Evezoğlu, Yardımlı Rayon'un sakini, Qarabağ veteranıyım. Ben Qarabağda, Qubadlı Seytas kəndində döyüşmüşəm. Özə hansı ki, neçə dənə hansı kətdə bir nəfər olmamaq şərtilə biz kəndi qoruyurduq. Orada YAHEP vardı, RAYKOM YAHEP. YAHEP bizi, özü məcbur elədi, siz çıxın buradan, qoy kəndi yaparsınlar. Mən döyüşmüşəm oradan. Mənim bu dəqiqə hal-hazırda vəziyyətim çətindir. Evim dağılı. İki dənə sağır var evimdə. İmkanım yoxdur. O evimi tikməyə 80 manat mənə prezident təqaidi ayırıb, prezident veteranlıq təqaidi də. Hə, veteranlıq təqaidi alıb 80 manatla mən evimi təmir eləyə bilmirəm. Mən bu dəqiqə pis vəziyyətdədir. Evim dağılıb. İki dənə sağır var. Sabah içəcək o ev gedəcək. Uşaqlar da məhv olacaq, özüm də məhv olacaq. Xahiş edirəm prezidentimizdən Ayaz müəllimdən, yardım rayonu icra başçısı Ayazdan xahiş edirəm mənim evimi təmir elətdirsin. Ya evimi gəlsin, tiksin, nə eləyəsin, mən can qoymuşam Qarabağda. Canım gedib Qarabağda. Bu ölkə üçün siz can qoyubsunuz, indi istəyirsiniz ki, sizə xidmət eləsin bu ölkə. Top, tifəncilə, mənim başım ucu xarab olub, özüm neçə də mənə müraciət eləmişəm, Mehriban xanımın qəbulində olmuşam, idman kompleksinə məcbur olub gəlmişəm, orada qəbulda olmuşam. Bakıda yana. Bakıda, idman kompleksində, neçə də mənə müraciət eləmişəm orada, 17-si qeydiyyatında, fevralın 17-sində qeydiyyatda olmuşam, 20-sində mənə qəbul eləyiblər, nə ərziyə bax eylər, nə... Hansı ki, burada Ayaz müəllim baxı, xamiyyəm mənə pul təkilib elə, gələ bu 100 manatı gedib, bu təmir etsin. 100 manatı bu evi təmir eləyəcəksiniz də ya? Bu 100 manatına təmir olar. Uçub gedir axı, bunun 100 manatı... Bu ev dağılıb çıxıb gedir, mən neyiniyim, mən kasım adamam, dolanışıqım yoxdur. Altı başqa evdə xəstələri var, qadın var, xəstə qadınlar duramışsın, gəl tək mənə. Bir deyət rəf alama, yenə də burada peyvəli. Xayiş eləyəm sizlərin. Ay cənab prezident, xayiş eləyəm, mənə köməkli gəlin, bu evimi təmir etdirin. Neçə olmasa o Mehriban xanıma xatir. Qəbulində olmuşam axı, da görəyəm, birinci vicer prezident baxmıyor. Müraciətimi eləmişəm, buna vicer prezidentə də baxan yox. Bəlkü mən müraciətim yazıyacaq. Bəlkü mən müraciətim yazıyacaq. Siz Azər... İkinci xanımdır da. Burada nə deyiblər sizə? Nə deyirlər? İki dəfə, üç dəfə adam göndərib, deyil, yeri gedir, neynisən elə. Nə fəyə, neynisən elə nədir? Neynisən elə, kimə deyirsən elə, ki, mən hansı olmuşam da, mən hansı bu canımı qoymuşam. Azər xamiyyə düşüb bir dənə ortalığa bu yardım rayonda. Heç kəsi tanımır, heç kəsi də... Ayaz Əsgərov nə deyir? Bəs sizə nə deyir ki, Ayaz Əsgərov deyir, evi niyə təmir eləmirəm? Ya təmir eləyəcəm, ya nə deyir, niyə təmir? İki dəfə qəbul olmuşam yanında. Aha. İki dəfə qəbul olmuşam. Mehriban... Pərdi məni qəbul eləyib. Aha. Zakir müəllimin yanında. Bəli. Deyib, narahat olma.